Bugün sizə yeni bir rubrikamız haqqında məlumat vermək istəyirəm. Bir start veririk, amma məlumatı mən verməyəcəm. Məlumatı elə Həmid verəcək, çünki o rubrikamızın adı Ulduzlu Uşaqdır. Gəl görək Həmid və Ulduzlu Uşaq haqqında bizim dəyərli izləyicilərimizə məlumat verir. Bəli, bəli. Biz adətən öyrəşmişik böyük ulduzlara. Bu dəfə isə bizim balaca ulduzlarımız çox maraqlı həm söhbət olacaq bizimlə. Artıq ilk qonağım da oldu. Bugündən çox maraqlı, belə deyək, həftəyə ən azından hər həftə biz görəcəyik uşaqları. Ölkəmizdə çox maraqlı uşaqlar var. Onlar bizim gələcəyimizdir və gələcəyimiz bu cür maraqlı və parlaq olduğu üçün biz çox sevinirik. Eyni zamanda dəyərli izləyicilərimiz, bax bizi izləyirsinizsə, sizin evinizdə belə maraqlı, sosial şəbəkələrdə sıçrayış yarada biləcək, yaxında, dosta, tanışda evladlarınız varsa, o zaman bizim WhatsApp nömrə, Instagram nömrəmizi yaza bilərsiniz ki, oyan.azərbaycan səhifəsinin direktinə yazın ki, bu evlad məndə də var. Biz də o evladımızı ulduzlu uşaqda çəkək. Və əlbəttə çəkilişdə göstərilən təşkilatı köməyə görə dost Amazona təşəkkür etmək istəyirik. Amazon, bəli, uşaqların əyləncə mərkəzi. Bəyəndim mi oraları? Mən böyük kimirəm gedir oraya üçün. Mən özüm də orada əylənirdim. Orada bir vizual oyunlar var ki, yəni o heç bir yerdə yoxdur Azərbaycanda. Həqiqətən də, bax, elə bugün də evdəsinizsə, balacalarınızı əyləndirmək istəyirsinizsə, mütləq şəkildə hara üst tutursunuz, gedirsiniz Amazona, Amazonda ünvanını aslanıra biləcəksiniz. Və eyni zamanda nə var, nə yox bilmək istəyirsinizsə Ulduzlu Uşaqda, gəlin birlikdə izləyək görək ki, ilk qəhrəmanımız Ulduzlu Uşağımız kimdir? Maraqlı məkan və maraqlı dekor. Amazon Uşaq Əyləncə Mərkəzindəyik. Niyə buradayıq? Çünki bugün ulduzlu uşağın elə ulduz qonağı var. Hər birinizin Samedi kimi tanıdığı balaca Səməd bugün bizimlədir. Həm rəqs edir, həm filmlərdə çəkilir, həm də bir çox jurnallarda üz qabığıdır. Lakin biz bugün Səmədi digər tərəfdən tanıyacaq. Hazır olun. Balaca xarizmatik ulduzumuzu yaxından tanıyaq. Səməd Səfiyarov, 7 yaşı var. Sevdiyi rəng, göy. Fanatı olduğu müğənni, əməkdar artist Röya Ayxan. Sevdiyi əyləncə isə vizual oyunlardır. Səməd artıq 5 yaşında milli rəqsləri peşəkarlardan öyrənməyə başlayıb. Xalq artisti Rüfət Xəlilzadə öncə mən 5 yaşında tələbə götürə bilmərəm desə də, Səmədin rəqsə və musiqiyə həvəsini gördükdən sonra fikrini dəyişir və onu rəqs qrupuna qəbul edir. İndi isə bu balaca xalq artistin ən sevimli tələbələrindəndir və Uşaq Yaradıcılıq Mərkəzinin ansamblində fəaliyyət göstərir. Bir çox tədbirlərin səhnələrində bacarığını nümayiş etdirən Səməd təkcə rəqsi ilə deyil, həm də aktyorluq istedadı ilə seçilir. Və təbii ki, bu bacarıq rejissorların diqqətindən yayınmır. Buna görə də artıq film və kliplərə də dəvət alır. Ay qardaş, mən yuxarıdan gəlmişəm, yemək gətir, tez ol. Oldu mən. Buyurun, bu da sizin yemək. Ay qardaş, mən yuxarıdan gəlmişəm, normal yemək gətir. Buyurun, müəllim. Yəqin ki, bu yemək daha sizin xoşunuza gələcək. Amma sən nə dedin, mən yuxarıdan gəlmişəm. Səməd, gəl bir az söhbət edək. Sənin üçün səhnə nədir? Mən səhnəni sevirəm, rəqs edirəm, rəqsi də sevirəm. Evdə nə yemək qadağandır? Səsqa, kipsi, kalbasa. Pinokyo yalan danışdıqca burnu uzanırdı. Qorxmursan ki, sən də yalan danışsan, burnun uzanar? Uzansa, mən onu kəstirərəm, qayçını. Bütün müğənnilər burnu kəstirirlər. Bəs Röya kimdir? Röya müğənnidir. Mahnı oxuyur, ulduz.
Onu görsəydim, deyərdim ki, səndən bir dənədir, şəkil çəkdirərdim, İnstagrama qoyardım. Bir günlük gözə görünməz olsan nə edərdin? Adamı qorxudardım. Dostlarımı, Sabiyi. Afrikada yaşayan yaşıdların susuzluqdan əziyyət çəkir. Sən onlara necə kömək edə bilərdin? Mən onlara göndərərdim su, yemək, çörəkdən. Başqa sözün və ya istəyin var? İstəyərəm ki, torpaqlarımız qayıtsın, müharibə olmasın, uşaqlar yaxşı oxusunlar, uşaqlar sağlam olsunlar, uşaqlar da ölməsinlər. Bugün mən və balaca ulduzumuz Səməd Amazonda əyləndik. Burada həm attraksiyonlardan istifadə etdik, həm oyunlar oynadıq, həm də bu yeməyi yedik. Ümumiyyətlə, əyləndik. Balaca uşaqlar üçün Amazon əsl nağıldır. Bəli, gələn həftə yenə də Amazonda görüşmək ümidi ilə. Səməd, Amazonu bəyəndin? Bəli.